idmançıları, futbolçuları kim 90-cı ilin sonunda, 2000-ci ilin əvvəlində mənlə bərabər oynayan o həvəskar liqasında iştirak etmişdik. Özüm də böyük həvəslə oynamaq istədim. Bugün də məlumat verdilər ki, artıq mini futbol liqası, MFL təşkilatı gələn aydan uzun müddətli bir liqa, çempionat yaratmaq istəyir və orada həvəskarlar, hər bir həvəskar iştirak etmək imkanı olacaq və sözün düzü mən artıq ciddi düşünürəm ki, dostlarla bir komanda yaradaq, biz də olmalıyıq. Çünki biz peşəkar deyilək, ona görə rahat oynaya bilərik. Amma çox gözəl bir bayram bu havası var idi. Sevindirici haldır ki, insanlar, cavanlar idmanla yaşayırlar. Bu, yaxşı bir haldır. Azərkeşlər haqqda nə deyə bilərsiniz? Maşallah, bəzi çempionat oyunlarından çox idi Azərkeş. Sözün düzü düşünürəm ki, belə oyunlarda daha çox Azərkeş gələ bilər. Çünki ailə üzvləri də gələ bilər, Azərkeşli eləyə bilər. İndi müzakirə etdik, stadion müdiri də burada idi Cavid müəllim, onunla da müzakirə etdik. Çünki belə bir fürsətdirsə, burada uşaq meydançaları qoymaq lazımdır ki, insanlar öz ailələrlə gəlsinlər, ataları burada oynasın, futbol uşaqları da istirahat etsin. Gördüyünüz kimi yanda olan meydançada uşaqlar futbol oynayır. Bu da sağlam həyat tərzinin seçilməsidir. Məncə bu yaxşı bir təbliğatdır, idmanın təbliğatıdır. Nə qədər belə həvəskar turnirlər, yarışlar olsa, o da bizim üçün yaxşıdır. Yaxın, mən məlum olduğu kimi bu tip yarışlar dünyada normaldır da, yəni bütün dünyada var. Belə yarışların, indi bu turnir idi, çempionatın qalibin məsələn, belə bir plan ola bilərmi ki, AFFA-nın dəstəyi ilə hansısa beynəlxalq yarışa göndərilsin? Təbii ki, var. Biz sözün düzü bu liqanın təqdimatını eşidəndə xoşumuza gəldi. Ona görə dərhal dəstək göstərdik və dedik ki, qalibləri San Marino-ya buracaq, AFFA-nın hesabına. Və bunu edəcəyik təbii ki. İndi sabahdan artıq viza məsələləri həll edəcəyik qaliblərin və komanda ilə bərabər gedəcəklər San Marino. Növbəti mərhələ odur ki, qaliblər digər ölkələrin qaliblərlə, həvəskar liqanın qaliblərlə oynasınlar. Mənim bayaqları stadion haqqında dedik ya, ölkədə belə stadionlar çoxdur, amma daha çox uşaqlar, onların valideynlər, onların qiymətlərindən razıdırlar. Biz buranın qiyməti necə? Sözün düzü, bu məncə burada deyəsən 50-60 manatdır saatdır, dəqiq bilmirəm, ola bilər daha ucuz. Sizcə bu baha deyilmi? Sözün düzü bu, yəni onların yararıdır da, yəni tələbət varsa niyə də yox, əsas o, tələbət olmalı. Mənim meydanda olanlar istə milli futbolçulardan geridə qalmadılar. Üç illə olar San Marino önündə bəziləri meydanda görə. Təşkil olsa artıq qeydiyyətən keçilməyə keçdim. Qapçı çox qapçının yaxşıydı. Qapçının oyunu qeydilər. Təəssüflər ki, futzal milli komandanın qapçısı burada, qapçılar üzrə məşqçisi burada yox idi. Əslində çox gözəl qapçı idi. Məncə bizdə Peşəkar Liqada rahat oynaya bilər. Elə oynayıb futzalda. Oynayır, əvvəlki illərdə oynayır. Davam edə bilər. Burada deyəsən qayda var, minimum 3 il, 2000 artıq duran Peşəkar futboldan uzaq olmalı. Çox sağ olun. Qarşıdan yəni, istər-istəməz düzdür Ceyhun bəyək edilədi, amma milli komandaya və xüsusilə futzal yığmasına toxunmaq olmur. Çünki sentyabrda bizim Peşəkar futbolu üçün yeni mövsüm başlayır. Hər kimi anada, yəni ciddi sınaqlar başlayır. Nə gözləyirsiniz? Təbii ki, ilk oyundan 3 xal gözləyirik ancaq və ümumi olaraq Robert Pasinevski üçün bu yeni bir seçmə mərhələsi. Bildiyiniz kimi əvvəlki seçmə mərhələsini ortadan başladı. Hal-hazırda tam şəklində məncə komanda hazırdır. 3 oyunu, yoldaşlıq oyunu keçirtdi komanda may-iyun aylarında və komanda tam hazırdır seçməyə başlamaq. Yəni ilk oyundan ancaq 3 xal gözləyir. Yeni adlar da var. Təbii ki, onlar çox maraq doğurur. Emin Mahmudov, Ramil Şeydər. Yəni bunların məncə gəlişləri daha da maraq artıracaq. Hər halda Trabzon və Boavişdən oyunçu hər dəfə milliyə gəlmir. Təbii ki, biz çox sevindik ki, Ramil Şeydər və Emin Mahmudov Azərbaycan millisində, doğma millilərində oynamağa razılıq verdilər və böyük ümidlərimiz var bu futbolçulara.
Çünki cavan futbolçulardı. Təbii ki, Emin Mahmudov daha yaşlıdır, amma daha yaşlı deyəndə ki, biri 92, biri 94-dür. Bəli, amma Ramil Şeydayev demək olar ki, peşəkar karyerasını təzəlikcə başlayıb. 20 yaşında Türkiyə getməsi də sevinici haldı düşünürəm. Təbii ki, əsas odur ki, oynasın, əsas heyətdə oynasın. Bir türkəli hücumçu da vardı, onun məsələsini siyahıda yox. Dəniz Yılmaz. Bəli, Dəniz Yılmazla bağlı sözün düzü biz bir sürpriz xəbəri vermək istəyirdik. Lakin artıq Dəniz Yılmaz xəbər verildi Türk mətbuatına. Biz artıq FIFA-ya müraciət etdik və FIFA-nın müvafiq komitəsi müvafiq qərar qəbul olmalıdır. Sözün düzü biz bu ilk ildə idi. Biz son 2 il yarım Dəniz Yılmazla əlaqə saxlamışdıq. Bir dəfə Bakıya da gəlmişdi və razılığını bildirdi o zamanlardan. Amma son günlərdə də daha da, son aylarda da daha da təşəbbüs göstərdi, oynamaq istədi bizim ilimizdə. Biz düşündük ki, niyə də yox, bağlantısı varsa və futbolcu özü istəyirsə milli komandada oynamaq, bu şansı vermək lazımdır. Hal-hazırda FIFA-nın qərarını gözləyirik, çünki bildiyiniz kimi Dəniz Yılmaz Türkiyə millisində gənclərdən ibarət milli komandada oynamışdı. Ona görə FIFA-nın müvafiq qərarı olmalı. 17-də oynamışdı və Avropa çempionatının finalına düşmüşdü. Çempion olmuşdu. Elxan, mənə belə bir sual verək. Qəbələ, Neftçi, Qarabağ, Avrokuboklarda artıq uğur qazanıblar. Demək olar ki, yəni Avropada formalaşmış bir komandalar olurlar da. Siz necə düşünürsünüz? Bu seçmə mərhələ yığmamız üçün artıq adından söz etdirmək üçün bir imkan deyilmi? Hətta vaxtı deyilmi bunun? Təbii ki, addım, təbii ki, bu gözəl bir haldır ki, artıq mütəmadi olaraq 2012-ci ildən başlayaraq komandalarımız qrup mərhələdə oynayırlar. Bu qapını belə deyək də Neftçi açdı və Qarabağ 2 dəfə daxil oldu. Ayağı yüngül oldu. Ondan sonra da artıq Qarabağ, Qəbələ ümid edirəm ki, məyus etməyəcəklər bizi və bu səfər də qrup mərhələdə rahat oynayacaqlar. Çünki bizim komandalarımız oynayanda o deməkdir ki, bizim azərbaycanlıların, Azərbaycanın Avroliqa marağı daha da artır və minimum dekabr ayının sonuna qədər Avroliqanı diqqətlə izləyirik və azərkeşli edirik. Və milli üçün də bu yaxşıdır, çünki oradakı olan futbolçular beynəlxalq təcrübə qazanırlar, mütəmadi futbol oynayırlar. Hərdən bir deyirlər ki, Qəbələdə misal üçün bir və ya iki milli komanda futbolçusu oynayır, o da minimum komandanın 10%-idir. Xanım, Elnur Cəfərovun taleyi ilə bağlı edə bilərsiniz? Elnur Cəfərovun məsələsi ilə bağlı hal-hazırda Xorvatiya komandası ilə klubla peşəkar, yəni onların yüksək liqada, əsas liqada oynayan komanda ilə danışıqlar gedir və çox güman ki, bu yaxında eşidəcək ki, Elnur həmin komandanın üzvü olacaq. Sözün düzü, orada iki klubdur, ona görə adlarını çəkmək istəmirəm. Gəlin gözləyək biraz, çünki gələm. Məsələ ondadır ki, Elnurun bir müsbət, təbii ki, çox müsbət tərəfləri var, ancaq bir müsbət tərəfini deməliyəm, o xaricdə oynamaq istəyir. Yəni, baxmayaraq ki, Portuqaliyada alınmadı, qaydan kimi dedi ki, yenə təşəbbüs göstərdi, arzuladı ki, mən xaricdə oynamaq istəyirəm. Biz də təbii ki, çalışacaq milli komandanı. Futbolçuları nə qədər xaricdə oynasa yüksəldikə də olur da yaxşı. Əsas odur ki, oynasın. Elxan müəllim, artıq Bakı adlı bir tarix olmuş, qlub çempion olmuş Azərbaycanda iki dəfə. Tarixinə qovuşdu, belə taleyinə qovuşdu, belə deyək. Bu haqda nə deyə bilərsiniz? Yəni, sizin fikirləriniz necə? Təəssüf verirmi, yoxsa? Lənkəran, Bakı. Lənkəran, Bakı, Simur. Təbii ki, çox təəssüfdir. Sözün düzü, biz af olaraq çox çalışdıq onlara dəstək olaq. Problem odur ki, FIFA-nın sanksiyasını düşən kluba biz tam dəstəkli göstərə bilmirik və yaxud onun borclarını bağlamalıyıq. Və bu da bir problemdir təbii ki, AFF üçün. Lənkəran klubunun, Bakı klubunun gözəl bir bazaları var. Yəni, təəssüflər olsun ki, hal-hazırda az istifadə olunur, daha çox istifadə oluna bilərdi. Amma mən sözün düzü ümid edirəm ki, bərpa olunacaq. Və yenidən biz bu klubları birinci divizyonda daha aktiv və Premier Liqada görəcəyik.